Demək belə. Gələk nə deyək? İnventar cədvəlimiz deyək. Və yaxud da ki, əsas vəsaitlərin qeydiyyat cədvəli. Vəsaitlərin qeydiyyat cədvəli. Tamam, qeyd etdik. Uşaqlar, birincisi də mən artıq qayıdıb əsas vəsaitləri falan izah eləməyə keçməyim. Əsas vəsaitlərimizi biz müəssisədə balansımıza aldığımız zaman, bizim olduğu zaman, onun üçün bir listə də hazırlayırıq. Siyahı da, tarix, keçmiş də hazırlayırıq onun üçün biz. Ki, yəni bu əsas vəsait nə zamandan bizdə istismara başlayıb, təmirləri nə zaman olub, hansı ildə nə qədər təmir olunub, nə qədər amortizasiya eləmişəm, qalıq dərəcəsi nə qədər olubdur, istismardan çıxarılma tarixi nə zamandır, yəni dayandırılıb, ara verilib, bunların hamısını biz tənzimləyib diqqətdə saxlamalıyıq. Çünki biz əsas vəsaitləri istifadə etdiyimiz tarix aralığında amortizasiya xərci hesablayaraq gəlirdən çıxa bilirik. Yəni onu etmədiyimiz zaman bizim gəlirimizi azaltmağa həm icazəmiz yoxdur, həm də inventarımızı gəlirdən çıxma imkanımız yoxdur. Uçotumuzun doğru və şəffaf olması üçün, hesabatlılığımız doğru olması üçün biz onu reyestrində aparıb ona uyğun əməliyyatlarımızda yerinə yetirməliyik. Sizin hesabatlılıq və çalışma cədvəlinizdə bir inventar cədvəli mövcud idi zaten gördüyünüz kimi. İndi adlarını və içəri təyinatını dəyişdim. Hələ ki yuxarı hissələrə diqqət etməyin, bu başlıqları buradan silim sizi çaşdırmasın. Amma əvvəlindən başlayaq. İlk öncə biz alacağımız inventara nömrə verməmiz lazımdır. Yəni eyni modeldən, eyni markadan 10 dənə də alsaq, 100 dənə də alsaq, onların nömrələri fərqli-fərqli olması lazımdır. Bu bir mənalıdır. Misal üçün, bu stoldan bu otaqda 10 dənə var. Bu stolun nömrəsi 1-dir, o birisininki 2-dir, səndəki 4-dür. Yəni ayrı-ayrılıqda hər stolun, yəni hər inventarın özünün nömrəsinin olması lazımdır. İnventarlaşma nömrəsi. Deyək ki, biz xaricdən dəyəri 140 min manat olan bir tır almışıq. Və yaxud da ki, yerli almışıq, fərqi yoxdur. Amma bir tarixdə 140 minlik tıra sahib olmuşuq. O tır mənim balansımda gəlibdir, amma hələ istifadəyə başlamamışım. O zaman bu cədvələ, gördüyünüz cədvələ yaza bilmərəm. Nə zaman istifadəyə başladacam, o zaman bu cədvələ yaza bilərəm. Başlayıram, tırımıza nömrə verəcəm. NV deyəcəm, tre, nə olsun, 26 06 slash deyək, nə? 06. 006 deyək. 006'nı biraz da böyüdüm. 001 deyək fakçı buna. NV nədir? NV nəqliyyat vasitəsidir. Mən bunu yük maşını olduğu üçün daha da ayrı bilmək istəyirəmsə kodundan, o zaman NV-nin önünə bir dənə də Y hərfi əlavə edəcəm, yük nəqliyyat vasitəsi deyə seriyalaşdıracağam. Ondan sonra da nömrələyəcəm. Nömrəsini necə verdim? 2026-cı ilin 6-cı ayında qeydiyyata başlayan birinci inventar deyə verdim. Və yaxud da ki, bunların hamısını kənarlaşdıra bilərəm artıq bundan sonra 00001 deyə bilərəm. Artıq tırı nə qədər düşünürəmsə olacağını və yaxud da inventarlarımın sayını fikirləşirəm ki, müəssisəmin 100 mindən artıq inventarı olmayacaq. Ona görə 100 minə qədər işarələdim. Bu oldu mənim inventarımın nömrəsi. Adına gələk, adı olsun tır. Tır deməyək, nə deyək? Volvo yük maşını. Transit yük maşını. Aha. Belə balaca qalsın elə. Açıqlaması tır. Bunu da qeyd etdik. Baxın, qısa açıqlama verdim. Burada elə bir rəsmi adı olacaq. Burada isə sənin istifadəndə olan adı. İnventarın özü nəqliyyat, bəli, növü nəqliyyat vasitəsi. Hə, üzr istəyirəm, nəqliyyat vasitəsi yox da bu Texnika gedəcək. Nə deyim, maşın və avadanlıq. Çünki nəqliyyat vasitəsi olduğu təqdirdə digərləri ilə qarışacaq. Yük nəqliyyat vasitəsi olduğu üçün, bəli, bunu maşın və texnikaların içərisində istifadə etməmiz daha məqsədə uyğun olacaq. Nə üçündür? 111 bir yazmağa. Bəli, bəli. Yazmağa və amortizasiya dərəcələri bunların formalarına görə dəyişir axı. Növlərə görə dəyişir. Departament nə uşaqlar? Yəni, bu nəqliyyat vasitəsi hansı departamentdə istifadə olunacaq bu əsas vəsaitimiz? Deyək ki, logistika və departamentində təhvil verilibdir. Yerləşmə yeri hardadır bəs? Yəni, bu departamentdə Ələt olsun. Ələt qaraj. Ələt 3 nömrəli qaraj. 3. İstifadəyə verildiyi tarix ən vacib yerlərdən biri. Nə zaman istifadəyə verilibdir? Xeyr, istifadəyə verilmə tarixini tamam 01 01 2023 deməyəcəm. Sizin istədiyinizi bilməyəcəm. Biraz elə çıxdı. Ha. Faydalı istifadə müddəti təyin etməmiz lazımdır buna. Varsa əgər, yox, niyə ki? 1 il olsun. Bəli, 10 il olsun. Hə, bəli, bəli, bəli. Eynən. Amortizasiya dərəcəsi. Nə qədər təyin edirik amortizasiya dərəcəsini? Əslində 10% olması lazımdır. Amma biz deyək ki, heç elə etmirik. Deyirik ki, bunu amortizasiya edəndə 17%-dən və yaxud da 15%-dən amortizasiya edəcək. Və yaxud da 20%-dən amortizasiya edəcək. Dərəcəni bəri başdan seçirik. 20%. Ne belə olur? Şarjım fazla. Narahat olma. Son qalıq likvidasiya dəyəri. Biz qəbul edirik ki, tırımızın ilkin dəyərinin 5% olaraq bunu qəbul edək. İlkin dəyərimiz nə qədərdir? 140 mindir. Yox, yox, satış qiyməti yox. Tırı mən istifadəyə verənə qədər almağım, üstünə xərclərimi qoymağım, hər şeylə bir yerdə. Mənə neçəyə başa gəlib? Bəli. İstifadə verəndəki dəyəri. Bəli. 140 min. Son qalıq likvidasiya ilkin dəyərimin 5% olaraq qəbul edəcəm. İlkin dəyərimin, hani bunun vurağı vurulsun 5%. Aha. 7000. Son qalıq likvidasiya dəyəri də 7000 oldu. Sizi qane eləyir 7000. Tırı 7000-ə çata bilməzsən. Ona görə bizə daha doğru bir rəqəm lazımdır. Ən azından 25% qalsın. Ki, heç olmasa bir pul eləsin. Tırı tır kim sata bilər ki, məsələn, təkərləri yoxdur, karabka çıxıb düzəltdirərsən, sürərsən. Ki, olsun. Baxın, 5% ilə 25% arasında olan əməliyyat bu idi. Bəzilərində 5% kifayət edəcək, bəzilərində etməyəcək. Amortizasiya dəyəri. Son qalıq likvidasiya 35 min təyin etmişəm. İlkin dəyərim də 140 mindir. Bəli. Amortizasiya dəyərim bərabər olacaq. Son qalıq likvidasiya, daha doğrusu ilkin dəyər çıxılsın, son qalıq likvidasiya. 105 mində amortizasiya dəyərim oldu. Yığılmış amortizasiya bir şey yazmıram. Son qalıq hissəsi yazacağım ki, bərabərdir. İlkin dəyər çıxılsın, yığılmış amortizasiya. Hər zaman bu belə olacaq. Buranı niyə saxladım uşaqlar? Çünki hesablamanı aparanda həm düz xətlə, həm azalan qalıqla, həm funksional metoddan aparacaq. Və bu bizə lazım olacaq. Gəldik nəyə? Təmir tarifinə. Deyək ki, təmirimiz birinci ildə təmir xərcimiz olubdur 5000 manat. Və onun tarixi nə zaman olsun? Deyək ki, 15 noyabr 2023-cü ildə. 15, 11, 2023. Date'imizi də verək. Aha, oldu. Təmirin məbləği nə qədər olubdur? 7000 olsun. 7000 təmirimizin məbləği olubdur. Buraları isə boş qoyuram ikisində. Qalsın. Bu mənim inventar yerim idi. Şöyle sualımın bütün tərkib hissəsi buradadır. Nə lazım idisə mənə, hər biri burada var. İndi bu sualı gəlin həll edək. Zəhmət olmasa artıq düz xətt metodunu siz çalışmısınız. Düz xətt metodu ilə həll edib mənə yığılmış amortizasiyamı deyə bilərsiniz nə qədər? Birinci ilin yığılmış amortizasiyası. Birinci baxaq yanaşmamızı eləyək düz xətt metodu ilə dedik. Mənə yığılmış amortizasiya lazımdır. Bərabərdir deyirəm yığılmış amorti yerində. Yığılmış amortizasiyanın hesablanma məqsədləri üçün ana predmetlərimiz nə idi bizim? Faydalı istifadə müddəti idi. Bir də nəyi amortizasiya eləyəcəkdik? Yəni amortizasiya dəyəri idi. Bərabər deyirəm, amortizasiya dəyərim mövcuddur bu. Bölürəm nəyə? Faydalı istifadə müddətinə. Bəli, 10.500 manat. Və mənim son qalığım nə qədər edir? 129.500 manat. Yəni bu içərisində likvidasiya da var. Yəni bu mən qalığımı belə görmək istəyirəm. 500 çıxıb 129. Bəli. Bəli. Bu düz xətt metodu ilə idi. Amma bizim burada bir əlavə şərtimiz də var. Yəni siz tətbiq etməmisiniz. Həmin dövrdə, yəni 2023-cü ildə biz bu nəqliyyat vasitəsindən 7000 manatlıq da xərc çəkmişdik. Yük nəqliyyat vasitəsinin təmir xərcinin gəlirdən çıxılma norması 8%-dir. Yük nəqliyyat vasitəsinin təmir xərcinin gəlirdən çıxılan xərc kimi yazılmasının, yəni birbaşa xərcə getsin. Norması 8%-dir. Nəyin 8%-i? Qalığının 8%. İlkin dəyəri. Bəli, indi mənim hələ ki köhnə dövrüm olmayıb ki, amortizasiyadan sonrakı proses olmayıb ki. Hə, amma mən bunu təmir xərci sonda çəkmişəm və mənim son qalıq dəyərim mövcuddur. 129.500 manat. Bəli, mən 129.500 manat üzərinə hesablayacağam. Gəlin bir burada da yazılıb təmir xərcinin gəlirdən çıxılma norması. Deyirəm, bərabərdir. Qalıq dəyəri vurulsun 8%. Yəni amortizasiyanın gəlirdən çıxılma norması. Daha doğrusu təmir xərcinin gəlirdən çıxılma norması. Standartdır sevgili. Standartdır. Yük nəqliyyat vasitələri üçün standartdır. 10.360 manat mən gəlirdən çıxmaq üçün normam var. Xərcim nə qədər olubdur təmir xərcim? 7.000. 7.000 bu norma daxilindədir də, düzdürmü? Deməli, onda birbaşa ilə gəlirdən çıxacam. Bəs o zaman təmir xərcinin kapitallaşan hissəsi məndə nə olmalı idi yazmağa? Əgər 10.360-dan böyük idisə, böyük olardısa mən bura rəqəm yazardım. Böyük olmadığına görə mən bura 0 dəyər qeyd edirəm. Kapitallaşma hissəsi, yəni əlavə biz pul qoyacaq. Elə bir şey olacaqdır. Xərc 7.000 olmasa, xərc 7.000 olmasa, xərc 15.000 olsa, 15.000 olsa xərc. Gəlirdən çıxacağım hissə nə qədərdir? 10.360. 15.000-dən 10.360-ın çıxacaqdın. Yerdə nə qədər məbləğ qaldı deyək. Gəlin niyə elə edirəm ki, kifayə. Yazıram elə bu 7.000 önünə bir dənə də 1 qoyuram. Təmir xərcim 17.000 olsun. O zaman kapitallaşan hissə olacaq 17.000 çıxılsın 10.360. Bəli. 6.640 manat. Bu qədəri də kapitallaşacaq. Bu mənə nəyi verəcək bilirsiniz? Mən ikinci ilin şeyi hesabladığım zaman, amortizasiyasını hesabladığım zaman 6.660 gələcək 129.500-ün üstünə. Yəni qalıq dəyərinin üzərinə. Çünki mən bunu xərcə silə bilmirəm və əsas vəsaitin dəyərinə əlavə edirəm və artırıram. İndi gəlin həmin prosesi Nə üzərindən gedək illər üzrə? Bu əməliyyatımızı düz xətt metodunun üzərindən gedək. İlkin dəyərimiz nə qədər idi? 140 min. Amortizasiya dəyərimizi bilmirik. Son qalıq likvidasiya dəyərimiz nə qədər idi? İlkin dəyərin 25% idi. 35 min. 105 min amortizasiya dəyərimiz oldu. Dərəcə faydalı istifadə müddətimiz də 10 il olsun. Və gələk əməliyyatımıza. Birinci ildə 129.500 nəticəni verdi yenə bizə. Amma burada məsələ nə yerdədir? Bizim həm də təmir xərcimiz var axı, ümumiyyətlə. 17. Bəli. Təmir xərcində inventarda görürük ki, növbəti il 6640 manat mən əlavə etməm lazımdır. Əsas vəsaitin dəyəri. Bəli, əsas vəsaitin dəyərinin üzərinə artırmam lazımdır mənim. Yəni, mən gəlib amortizasiyanı hesabladığım zaman, düz xəttlə bölüşdürməni apardığım zaman təzdəndən bir bölgə əməliyyatı getməsi lazım olacaq. Yəni, dəyəri təzədən bir də hesablamam lazım olacaq. Kapitallaşma olduğuna görə yerdə qalan il üçün mən bir də hesablamalıyam uşaqlar. İkinci, bax, neçə il idi məndə? Deyək ki, 10 il idi da. Bunları biraz da çəkim aşağı. Gəlsin 10 il olsun. Aha. Birinci ilim getdi. İşarələyirəm. Deyək ki, sarı. Gəlirəm ikinci ilə. İkinci ildə artıq bura 140 deyil axı. Və yaxud da burada 105 deyil axı. Mənim bu dəyərim azalmışdı. Deyək ki, 129 min. Ha, gəlib çatmışdı. İndi 129 min üzərinə bərabərdir. 129 min plus nə qədər idi o? 6640. 136.140-dır. Mənim yığılmış amortizasiyam nə qədər olacaq? 136.140 bölünsün 9 il. Yerdə qalan olub. Yerdə qalan il. Yəni bir il getdi artıq. Böldüm. 15.126.67 eləyəcək. O zaman mən ikinci ilini hesabladığım zaman, yəni bu təmir məbləği yox, belə deyək, yığılmış amortizasiyam, ha, burada yığılmış amortizasiyamın üzərinə dəyər əlavə etdiyim zaman artıq mən bura ikinci hesabladığım forma ilə, yəni 15.126 əlavə edəcəm. Ki, bu qədərində verdim amortizasiya. Fikirləşməyin, ha, orada biz hər il yazacağıq o inventar cədvəlində. Biz ora hər il yazmayacağıq. Biz ora bir dəfə yazacağıq bir inventarı və bir il ərzində bir dəfə qeyd olunacaq. İkinci ilə keçdiyimiz zaman təmir xərci falan yerləri silinəcək, amma yekun qalıq rəqəmləri olduğu kimi qalacaq. Bir dəyişiklik olmadan. Yəni cədvəllər bizdə illik hazırlanacaq. Və harda? Hə, bəli, bəli, çıxmalıydım. Bir dəqiqə. Bunun üzərinə, son qalıq dəyərinin üzərinə gəldikdə, bəli, düz deyirsən. Çıxmaq yaddan çıxıb qalıb düşərlər. Likvidasiya manı bərabərliyi bağlayaq. Aha. Bəli, indiki rəqəmim düzdür. Bu da bu formada gedəcək. Təmir xərcinin ana prinsipini başa düşdünüz nə formatdadır? Yəni sənə çəkdiyin xərci tam məbləğdə xərc yazmağa icazə verilmir. Deyilir ki, sənə bir norma verirəm. O norma daxilində xərcə yaza bilərsən. Normadan artıq hissəni qalıq dəyərinin üzərinə əlavə eləməlisən. Normanı da hesablayanda rəqəmi nə qədərdir? İlin sonuna olan qalıq dəyərinə vurub hesablaman lazımdır. Yəni 129 minə. Bu formanı gedirəm artıq. Təmir xərcinin digər tərəflərini deməyəcəm. Amma onu təzədən evdəki çalışmalarda üzərinə əlavə edərək getməlisiniz. Düz xətt metodu ilə birinci qayda olaraq əməliyyatımı hesabladım. Düz 10 il müddətinə verdiyimiz şərtə uyğun olaraq. Keçirəm təzədən inventarlara. İkinci şərtlə əməliyyatları hesablamağa başlayacağam. 10.500-ü silirəm. Düzdürəm, yox, 10.500 silməmişdim. Hə. Yığılmış amortizasiyamı silirəm. Digərləri olduğu kimi qalsınlar. İndi uşaqlar, gələk azalan qalıq metodu ilə həmin əməliyyatları aparmağa. Azalan qalıq metodumuzu bir önə gətirək. 140 min manat. Ya da siz hesablayın, sonra mən hesablayayım. İndi azalan qalıq metodunu ən azından bir 3 il hesablayın. 140 min manatı. Nəqliyyat vasitəsi. 71.680. Gəlirəm 140 min azalan qalıq metodu ilə ilkin dəyəri, amortizasiya dəyəri elə 140 minin özü, amortizasiya dərəcəsi 20%. Murad, eşidə bilmirəm. Faydalı istifadə müddəti yenə 10 il, amma bizim hesablamamıza təsiri yoxdur. Deyək ki, son qalıq likvidasiya dəyəri bura 35 min yazsan da, sən artıq bunu faydalı istifadə müddəti ilə getdiyinə görə heç bir hesablamaya təsir etməyəcək. Aydındır. İndi gəlib baxaq. Bəli. 112 min birinci ilin sonudur. İkinci il 89 min, üçüncü il 71.680. Bəli. Yığılmışlarımız 68.320-dir. Doğrudur rəqəmləri? Bəli. Bəli, bu da azalan qalıq metodu ilə idi. Bu fəaliyyətə təkrar atacağam sizə hesablamalarınız üçün. Deməli, azalan qalıq metodu da uyğundur sizdə. İndi isə istehsal vahidi metodu edəcəyik, amma öncə bura bir əlavə etməmiz lazım uşaqlar. Yəni şərtimizə əlavə etməmiz lazımdır. Mən deyim ya da ki, burada bir yerə qeyd düşüm. İndi o birisi neydi? O birisi de. Bəli, deyəcəm. O birisi Nə olsun? Ümumi istifadə həcmi 1 milyon. Birinci il 143 min kilometr. İkinci il 200 min kilometr. Yox. Yox. 3, 4, deyək ki, 78.500 kilometr, dördüncü il 123.549 kilometr. Uşaqlar, bu yazdığım kilometrlər nədir? Bizim bu tırın, hal-hazırki tırın istifadəyə verildiyi tarixdə sonraki hər il getdiyi kilometraj, yəni hərəkət etdiyi yol, istifadə etdiyi yol. İndi gələk əməliyyatımıza. Zəhmət olmasa 4 il üzrə deyə bilərsinizmi və yaxud da ki, hesablayın ki, bizim getdiyimiz yola görə nə qədər amortizasiya, yığılmış amortizasiyamız olub və son qalığımız nə olub illər üzrə. Bir də bu formada hesablayaq. Deməli, ilkin dəyərimiz inventar cədvəlimizdən gördüyümüz kimi 140 min idi. 140 min. Qeyd etdik. Amortizasiya dəyərimiz də 140 mindir. Hər hansı bir son qalıq likvidasiya təyin etməmişik. 1 kilometrə düşən xərcimiz 2 manat 33 qəpikdir. Hardan tapdıq? Çünki burada faydalı istifadə müddəti kilometrdə 60 min kilometr yazılır. O da 140 mini bölür 60 min kilometrə, gəlir 2 manat 2 manat 33 qəpik eləyir. Baxın, bizim faydalı istifadə müddətimiz nə qədərdirsə, yəni həcmimiz nədirsə, həmin həcmə bölürük ümumi dəyəri. Yəni amortizasiya edəcəyimiz dəyəri. Sabahlarım deyək ki, İlqar müəllim başqa sual verdi və yaxud da ki, ilkdə rəhbəriniz dedi ki, bu tır 40 min manat olanda satacağıq. Yəni son qalıq təyin elədi ona, likvidasiya təyin etdi. O zaman sən son qalıq likvidasiya dəyərinə 40 min yazdığın zaman məbləğ olaraq yox, 40 minin kilometraj qarşılığını yazman lazım olacaq. Yəni sən bunu artıq 100 min amortizasiya edəndən sonra silmən lazımdır. O zaman amortizasiya dəyəri olaraq 100 min manat seçmən lazım olacaq. 140 mindən 40 minə çıxdı. Bəli. Bizə indi hal-hazırda nə vermişdilər? 1 milyon kilometr verməmişdilər şərtdə istifadə edəcəyi deyə. 14 qəpik. Sizdə nə idi? 190. Təbii düz atdınız. Qəpiki səhv eləmişim mən. Faydalı şeylər olmuş. Əsas məsələ odur ki, dəyərin bölünməsini yaddan çıxartmayın bir etap. Bunu faiz olaraq da eləyə bilərsiniz, uşaqlar. Misal üçün, birinci il neçə kilometr yol qət eləyib? 143 min. 143 min 1 milyonun neçə faizidirsə, 140 minin də o qədər faizini hesablasanız amortizasiya xərcini, gəlib eyni rəqəm alacaqsınız. Sual verə bilərəm müəllim. Verərsiniz. Ümumi istifadə həcmi biz faydalı istifadə müddətini kilometrdə seçirik. Hansı bunu? Bax, faydalı istifadə müddəti yazmışam. Həm zamana görə də bunu eləyə bilərsiniz. Onu da Eyni zamanda kilometrə görə də eləyə bilərsiniz. Sabah burada bu dəzgahı olar, saatla olar. Kilometri seçib saat qeyd eləyəcəksiniz. Dəfə olar, ədədlə atma sayı deyirdi ya o günləri. Bunu dəfə olaraq yazacaqsınız vahidinə. Fərq etmir yəni. Neçə dəfə istifadə edə bilərəm, neçə kilometr istifadə edə bilərəm, neçə saat istifadə edə bilərəm. O mənim ümumi dəyərimin tam xərc olacağı vaxt. Ha? Fərqli rəqəm İstifadə həcmini dəyişsəydin, tırın istifadə həcmini kilometrlə ölçməyib, saatla ölçsəydin, yenə də eyni rəqəm. Eyni rəqəm deyəndə yəni saatına görə dəyər alacaqdın yəni. Bu rəqəmlər 1 milyon olsaydı, 1 milyon saatdan sonra desən ki, əgər bu tam amortizasiya olacaq, yenə bu cür hesablayacaqdın. 140 mini 1 milyona böləcəkdin, 14 qəpik, saatını 14 şey eləyəcəkdin. 14 qəpik eləyəcəkdin. Gedək. İndi gələk birinci ilin istifadəsinə. Nə qədər olubdur? 20 min, 20 143 min kilometr olubdur. 20 min 20. Dərəcə nə oldu? 14,30. Qalıq nə oldu? 119,980. Keçdim ikinci ilə. Daha doğrusu bunu görüm eyni effekti əldə edəcəmmi? Tamam. Sizdə də rəqəmlər belədirmi? Deməli, mən bunu siz indi eləməmisiniz, mən eləyim. Çünki birazdan sizi orada dolaşdıracağım. 5 10 il. Tamam. Bu nədir? Hə, o bir tərəfdə yoxdur axı ona görə. Burada rəqəmlər yoxdur axı ona görə. Tamam, onları həll edərik. Hə, bu da funksional metodumuz və yaxud da ki, istehsal vahidi metodumuz uşaqlar. Siz artıq bir inventarı bu formada hesablaya bilirsiniz. İndi isə bu hesabladığımız inventarın hər hansı birini başlayaq düz xətt metodundan və gələk başdan sona qeydiyyatını aparmağa. Harda aparacağıq? Gələk deyək ki, əməliyyat jurnalımıza və sıfırladım. Dövriyyə balans cədvəli də sıfırlandı. Sınaq balansım hələ ki dolduracağım əllə. Gəlin bunları da sıfırlayım. Bu da qalsın. Hə, uşaqlar, indi müxabirləşmələrimizə başlayaq. Əməliyyatı qeyd eləməyimizə başlayaq. Birinci bizim nə baş vermişdi? 140 minlik nəqliyyat vasitəsi almışdıq. Hansı tarixdə almışdıq onu? 01.01.2023-də almışdıq. 2023-cü ildə nəqliyyat vasitəmizi almışdıq. Hesabımızın adı olacaq nə? Nə? Əsas vəsait. 111. Kapitallaşması. Bəli. Əsas vəsaitin kapitallaşması. İkincisi, nə hesabım olacaq? Qısa müddətli kreditor borclar hesabım və yaxud da ki, kimə borclanacamsa onun adını qeyd edəcəm. Hələ ki, burada yazacaq qısa müddətli kreditor borc. Onu da qeyd etdim. Gəldim açıqlamağa. Nə idi burada bizim inventarımızın adı? İnventarlar, maşın və avadanlıq. Bəli, Volvo yük maşını. Yəni, keçən il keçirə bilərik, mən də orada. Tamam, tamam. Kimdən almışıq Volvo'nu? Deyək ki, Cahan Motors'dan almışıq. Motors. MMC. Yəni onu da qeyd etdik. Cahan Motors MMC-nin hesab nömrəsi 531. Əsas vəsaitin kapitallaşması hesabı 113. Rəqəm 140 min. Yenə 140 min. Birinci əməliyyatı qeyd etdim. Uşaqlar, niyə 113-ə qeyd etdim? Çünki bu 140 minin üzərinə istifadəyə verənə qədər ki, məndə başqa əməliyyatlar ola bilər. Və yaxud da mən ola bilər ki, heç bunu 2023-cü ilin yanvarında almamışam. Başqa tarixdə almışam, amma istismara 2023 yanvarın 1-də vermişəm. Uzun müddət. Yəni alınmasının müxabirləşməsi ilə istismara verilmənin müxabirləşməsi fərqlidir. Alanda bu müxabirləşməni verirəm. Debit 113, kredit 531. İstismara verəndə isə artıq 113 yerini dəyişir. 113 keçir kreditə, debitə keçir əsas vəsaitlərin özü. Baxın, debit, əsas vəsait. Biz nə oxuduq? Dedik ki, yalnız əsas vəsaiti şey eləyə bilirik, amortizasiya verə bilirik. Ona görə biz bunu istifadəyə verməmiz lazımdır. Hardan gəlibdir o əsas vəsaitə? Əsas vəsaitin kapitallaşması hesabından. Əsas vəsaitimin adı nə idi? Volvo Transit. Kapitallaşmadakı adı da Volvo Transit idi. Əsas vəsaitin hesab nömrəsi 111, kapitallaşmanın hesab nömrəsi isə 113. Dəyər dəyişməyib. Çünki hər hansı bir əlavə xərc çəkməmişəm. Rastamoşka etməmişəm, nə bilim, üstünə bir rüsum gəlməyib, buna bəzəkli bir nömrə almamışam, üstünün tentini dəyişməmişəm. Yəni istismara verənə qədər başqa bir xərc çəkməmişəm. Neçə almışdımsa, bəli, aktivin yer dəyişməsidir. İkinci əməliyyat. Verdim istismara. Gəlirəm inventar cədvəlimə. Burada bizdə hansı əməliyyat var idi bir dənə? Gedək sonluğa doğru. Bəli, noyabr ayının 15-də 17.000 manatlıq təmir xərci çəkmişdik. Daha doğrusu bu ildə nəqliyyat vasitəmizə. Gəlirik, təmir xərcinin çoxunu aparırıq. Hara getdi? Xərc varsa ortada nə olacaq? Debit. Xərclər debitdə artır, kreditdə azalır. Debitə yazıram təmir xərci. Tarixini yazaq. Neçə dekabr idi, noyabr idi? 11. Fərqi yoxdur. 11, 11. 2023 yazaq. Təmir xərcimiz açıqlama olaraq, yəni daha doğrusu xərc hesabımızın adını yazdıq. Daha doğrusu nə deyə? Sair əməliyyat xərci. Xərcin açıqlamasına deyək təmir xərci 731 17.000 manat. Kim təmir edib? Hansısa servis təmir edibdir? Biz nə bilək ki? Qısa müddətli kreditor ağıllı fikirdir. Vasitəçi bu olubsa elə təmirimlə də o məşğul olsun. Yenə 531 17.000. Baxın uşaqlar, xərcimi qəbul etdim. Bunu da etdim. Hələ ki dursun. Bu gələcəkdə ora. Hələ ora gəlməmiş. Gedir yolda. İndi uşaqlar, bura qədər aydındır. Aydın deyilsə xahiş edirəm. Sualları verin. Çünki bundan sonra başqa mərhələ açılır. Mən o sualları cavablandırım, ondan sonra davam edək. Sual. Bura qədər suallarınız. Neydi baxım? Sən neydi bu qorxurum? Söydüm. Baxın, etdiyim şey nə idi? Birinci, rəngləyirəm sizin üçün. Sarı rəngdə olan istənilən aktivin alış müxabirləşməsi. İkinci, yaşıl rəngdə olan o, çox getdim. Bir dəqiqə. Hələ onlara çatmamışsınız. Yaşıl rəngdə olan Bu isə istismara verilmənin müxabirləşməsi. Üçüncü, sadəcə xərc hesablamasıdır. Yəni, təmir xərcinin hesablanmasıdır. Adi icarəniz kimi, müqaviləşməsini verdiyiniz kimi, hüquq xidməti alanda verdiyiniz kimi, mühasibatlı xidmət alanda verdiyiniz kimi. Burada şey qeyd edirəm, nə var? İfadə. Yox, yox, o ayrı mərhələdir, ayrı cədvəldir. Hə. Tamamilə doğrudur. İndi rekordu saxlayıram bir 5 dəqiqə. Buradaki mekanize İndi siz yapıyorsunuz. kim yoxdur? Her İndi belə bir situasiyamız var. Gəlirik amortizasiyamızın özünə. Düz xətt metodumuza. Mən gəlim buradan rəqəmimizi tapım. Düz xətti seçdim. Deyir ki, birinci il 10.500 manat yığılmış amortizasiyamız oldu. Gəlirəm əməliyyat jurnalıma və OK deyirəm. Yığılmış amortizasiyanın hesabı nə idi? 112 nömrəli hesab idi. Və burada belə bir situasiyamız var. Xərc əmələ gəlibdir, amortizasiya xərci. Birinci artan şey amortizasiya xərci olacaq. Amortizasiya Xərc kimi yazacaqlar. xərci, bəli, xərc kimi tanıdım. Yazıram, belə açıqlaması da onun kimi amortizasiya xərci, daha doğrusu bura amortizasiya deyək, bura sair əməliyyat xərci deyək. Niyə sair əməliyyat 731? Niyə sair əməliyyat xərci dedik? Çünki bizim sualımızda bəlli deyil ki, bu istehsalat sahəsinin avadanlığıdır, satış sahəsinin avadanlığıdır və ya nəqliyyat vasitəsidir, yoxsa inzibatınındırmı? Bizim üçün bəlli deyil. Bəlli olmadığına görə biz onu sair əməliyyat xərci kimi qəbul etdik. Açıqlaması da oldu amortizasiya xərci. Sağ ol. Hesab nömrəsi də 731 olaraq işarələdim. Dəyər olaraq 10.500 idi, düzdürmü? 10.500. Bu hardan kreditləşir bizim üçün? Yığılmış amortizasiya hesabından. Yığılmış amortizasiya. Aha. Yığılmış amortizasiya hesabından. Nəyin yığılmış amortizasiyasıdır bu? Volvo Transit yük maşınının amortizasiyasıdır. Hesab nömrəsi də 112-dir. 10.500. Deyək ki, bunu da verək. 31, 12, 12, 2023. Son. Nə? Son. Yox, yox, hələ ödəniş falan heç nə yazmır. O ödəmə əməliyyatları zaten sizin üçün rahat əməliyyatlarıdır. Alışınızın ödəməsini edəndə kreditorun debiti, pul vəsaitinin krediti olacaq. Sizə də pul gələndə tərsinə əsl. Ha? 10.500 gelir. Bankaya yazalım. Niyə banka yazıram ki? Amortizasiya xərcini ödəyirəm ki mən? Ödəmirəm axı. Baxın, bu mənim oldu yığılmış amortizasiyam, düzdür? Bəs mən bunu debiti olmadan gəlirəm, baxın indi dövrəyə qalx cədvəlində. Burada indi düsturları silmişik, sizə göndərdiyim hardaydı? Niyə silmişəm mən bunu? Kaş ki silməzdim. Baxın, 112-nin debiti əmələ gəlmədən krediti var. 112 nömrəli hesabın debiti əmələ gəlmədən krediti var. Səbəb nədən ibarətdir? Birinci, bu yığılmalıdır. Günbəgün, ayba-ay, ilbə-il. Mən hansı tarixdə istəyirəmsə, o tarixdə aktivin dəyərindən azaltmalıyam. İndi deyək ki, bu il mən bunu aktivin dəyərindən də azaldacağam. Nə olacaq? 112 nömrəli hesab keçəcək debitə. 112 nömrəli hesabın debiti nə qədər? 10.500. Eyni zamanda uzun müddətli aktivimin, yəni əsas vəsaitimin, hanı əsas vəsaitimin? Əsas vəsaitimin də kreditinə gedəcək. 111. 10.500. Bunu da verdim. İndi uşaqlar, bunun dövrəyə qalx cədvəlində də yığacağıq yığmağına. Amma birinci bir dənə əməliyyatımız qaldı, onu da etməmiz lazım. Bu harda? Hansı pulu? Yəni təmir Hə, təmir xərclərini hələ nəzərə almamışıq. Təmir xərcini nəzərə almışıq. Təmir xərcini bölüşdürməmişik. Biz nə dedik? Bəli, bəli, tamamilə razıyam. Biz nə dedik? Dedik ki, inventar cədvəlindən baxaq. 17.000 təmir xərcimiz var. Təmir xərcinin xərc norması 11.200-dür. Kapitallaşan hissə isə 5.800-dür. 11.200 və 5.800 yadda saxlayaq rəqəmləri. İndi gəlirəm. 11.200 qaldı yerində. Amma 5.800-ü kapitallaşdırmalıyam. Yəni əsas vəsaitimi debitdə artırmalıyam. Nə qədər? 5.800 manat. Və kreditində nə olmalıdır bunu? Mən o ümumi 17.000-i hara vermişdim? Xərci. 731-ə. Bəli. Kreditdə də olacaq 731 sair əməliyyat xərci. Yəni 731-ə verdiyim 17.000-lik sair əməliyyat xərcinin təzədən 5.800 manatlıq hissəsini əsas vəsaitin qalıq dəyərinin üzərinə gəlmiş oldu. Yəni əsas vəsaitimin qalıq dəyəri dəyişmiş oldu. Uşaqlar, yenə də ödəmə söhbətinə girmirəm ha, yəni burada heç bir əməliyyatın ödənişini aparmıram. Sadəcə hesablama tərəfini aparıram. İndi bu bizim nömrələrimiz. 11.200 kapitallaşması nə qeyd olunur? 11.200 kapitallaşma ki, 11.200 qaldı xərcdə. Prama xərci 731-də qaldı, bəli. Baxın uşaqlar, indi bax bəli, formulanı təzədən göstərirəm sizə. Xahiş edirəm, diqqətlə baxın. Sizə keçən səfər evdə alınmamışdı. Mən buradan bir-bir seçmək istəmirəm ki, hansının neçə dəfə qeyd eləmişəm yazı olaraq, nömrə olaraq. İşarələyirəm hamısını. Boş bir yer tapıram. Vurdum orada, stavit. Bütün rəqəmlər olduğu kimi gəldi. Bu qədər rəqəm müxabirləşmə aparmış. İşarələyirəm hər birini axıra qədər bu formada və məndə burada data və burada bu işarə var, görürsünüz. Üzərində vurmuşam. Remove, bəli, duplicate deyibdi, yəni. Təkrar yazılanları sil, vahidə çatdır deyə vururam üzərində. C kolumundakıların hamısını deyirəm. Deyir 7 dənə var, 5-ə düşəcək, deyirəm düşsün. Deməli, 5 dənə hesab üçün uyğundur. Və burada o biri tərəfə aparmamışdan qabaq deyirəm bunları A-dan Z-yə düz, yəni sırayla olsun. Sırayla olandan sonra kopyaladım və dövrə balans cədvəlində gəlirəm bu hesab nömrəsinin yeri var. Orada 1, 2, 3 deyib əlavə eləyirəm. Bu niyə belədir? Bəli. Əvvəl kimi göstərir. Düzəltdim uşaqlar. İndi hesab nömrələrimizin adını yazaq. Əsas vəsait. Bəli. Nə deyək? Əsas vəsaitin, kreditorumuz və sair əməliyyat xərci. Gələk formulamıza, samifimizə. Bərabərdir. Mən axtardığım şey nədir? Bu hesabların debitlərindəki rəqəmlərin cəmi. Onlar məndə hardadırlar? Əməliyyat jurnalındadır. Birinci bu aradakını sileyim. Artıq mənə lazım deyil. Bəli. Gəlirəm, bərabər dedim. Sum if. Sum if'in üzərində 2 dəfə vurdum. Range 2 nöqtə ilə ayrılır məndə. Bəli. Range'im, mən aralığımı axtarmam lazımdır ki, bunları harda axtaracam mən? Bu 111-ləri mən harda axtaracam? 112-ni hardan axtaracam? 113-ü hardan axtaracam? Gəlirəm əməliyyat jurnalına. Deyirəm ki, buradan axtar. Bunların içərisində. Və nöqtə vergül deyirəm. Qoya bildimmi nöqtə vergül? Bəli. İndi keçirəm təzədən sonrakı hissəyə. Mənə deyir ki, buradakı axtardığın kriteriyanı mənə denən. Yəni bu siyahının içərisində nəyi axtarırsan? Mən də deyirəm ki, dövriyyə qalıq cədvəlindəki 111-i axtarıram. Nöqtə vergül deyirəm yenə. Bağladım. Sonra deyir ki, yaxşı, bəs tapdım deyək ki, mən onu. Hansı rəqəmləri cəmləyəcəm? Məbləğləri hardan tapacam? Yəni, məbləğlərin aralığı haradır? Deyirəm, hə, o da buradadır. Debiti axtardığıma görə sən gəl debitlərin içərisindən cəmlə. Rəqəmləri buradan tap. Və mötərizəni bağlayıram, enter deyirəm. Çıxardır ki, 111-im 145.800 manatdır. Bəli. Və mən bunu sabitləmək istəyirəm ki, aşağı tərəfə çəkəm. Gəlirəm aralıqların olduğu yerində qalmaları üçün aralıqları dollarlayıram. Amma kriteriyaya toxunmuram. Yenə gedirəm məbləğin aralığında dollar işarəsi verirəm. Və indi çəkəcəm aşağıya qədər. Və gəldi. 731-də artıq 27.500 manat göstərir. İndi baxacağıq onlar hardan formalaşır bir-bir. Və 531-də debitində heç bir rəqəm göstərmir. Eyni əməliyyatı uşaqlar təkrarən bir də yazıram, amma kredit üçün yazacağam. Bərabərdir deyəcəm. Sum if və sum if'in üstündə 2 dəfə vuracağam. Yenə məndən range istəyir ki, axtaracağın aralığı, yəni kriteriyanı hansı aralıqda axtaracaqsansa, onu mənə de. Deyirəm, əməliyyat jurnalı. Yenə gəlirəm hesab nömrələrimə. Deyirəm, buradan axtaracaqsın. Nöqtə vergül deyib bağlayıram. Məndən yenə kriteriyanı soruşur. Dəyişməzdir mənim üçün. Deyirəm, kriteriyam budur. Yenə nöqtə vergüllə bağlayıram. Məbləğləri soruşur. Yəni, samın özünü soruşur. Deyirəm, hə, o da buradadır, narahat olma. Nəyi axtarıram? Kreditini axtarıram. Ona görə gəlirəm kredit rəqəmlərinin məbləğləri yazılan yeri. Mötərizəni bağlayıram və verdim. Deyir ki, 111-in kreditində də 10.500 var. Və yenə bu əməliyyatı sabitləməm üçün aralıqları dollarlayıram. Kriteriyaya dəymirəm. Yenə aralıqları dollarlayıram. Və aşağıya çəkirəm buraya qədər. Kredit rəqəmlərim də artıq hazırdır. Kriteriya hesab nömrələri. Bəli, kriteriya hesab nömrəsinə görə axtarış eləyirəm. Sabah orada adı da kriteriya seçə bilərəm. Adam adında kriteriya seçə bilərəm. Əməliyyat jurnalından girərəm. Deyərəm, ancaq Laləzar adı yazılan nə varsa, get onun debitdəkilərini cəmlə gətir. Və hesab nömrəsi də 533 deyərəm. Gedir Laləzarın əmək haqqı hesabında olanların cəmləyər debitini. Bizdən nə qədər ödəniş alıb götürüb gələr. Satış hesabatında da. Hə, əlbəttə. Hansı meyvəni kim, hansı bazarda nə qədər satır? Bəli, bəli, hamısına görə onu samifislə verə bilərsiniz. İndi uşaqlar, gəlirəm nəyə? Buradakı hesablarımızın neçəsi debetdə artır? 3 dənə aktiv hesabımız, bir dənə xərc hesabımız. Bunlar debetdə artır. Ona görə qalıqları debetdə qalacaq. Və qalıqlarını hesablamaq üçün deyirəm, artdıqları yer çıxılsın, azaldıqları yer. Enter və bunu çəkirəm hara qədər? Deyək ki, 531-ə kimi. Yəni, kredit hesaba qədər. Eyni əməliyyatı xərc üçün də eləyirəm. Artdığı hissə çıxılsın, azaldığı hissə 21.700 manat da bu. Yalnız pasiv hesab üçün deyirəm bərabərdir. Artdığı yer kredit, azaldığı yer isə debitdir və bərabərdir deyirəm. Şöyle, mənim balansım etdi bu. Amma indi burada bir nüansımız var. Bu nüansda nə edəcəm? Mən gəlirəm əməliyyat jurnalına. Və burada bəzi əməliyyatları siləm. Baxın, bu dəyərləri yadda saxlayalım. Mən necə edim bunları? Birinci bunu silim. Sonra bunu silim. Bunları bir-bir silməkdə səbəbim var uşaqlar. Sonra da bunu silək. İndi gələk dövrəyə qalıq cədvəlinə. Yalnız nə var bizim üçün? Əsas vəsaitin kapitallaşdırılması var. 140 min almışam, kapitallaşmam artıb. Bu rəqəm niyə burada 14 mindir? Çünki sıfırın birini yemişik. Hə, düzələcək heç. İndi gəldik dövrəyə balans cədvəlinə. İkinci İkinci əməliyyatımı verdim. Dövrəyə balans cədvəlinə baxıram. İkinci əməliyyatım nə idi? 140 min manat əsas vəsaitim artdı. 140 min manat kapitallaşmam azaldı. Artıq kapitallaşmada olan uzun müddətli aktivim yoxdur. Uzun müddətli aktiv çevrildi, nə oldu? Əsas vəsait. Aktivlərin yer dəyişməsi baş verdi. Sonraki mərhələ bir dənə də geri baxaq. Artıq mənim təmir xərcim yarandı. Gəlirəm təmir xərcinə baxmağa. 17 min xərcim artdı. 17 min də borcum artdı. 531-in üzərinə gəldi. Bayaqki rəqəmdən sonra. Burada əslində 157 min olmalıdır. Gəlin görüm onu rəsm Z-dən geri qayıdacaq. Növbəti Ctrl Z verdim. 10.500 manatlıq yığılmış amortizasiya xərcim də artdı. 10.500 manatlıq. Bu müxabirləşməklə. Gəlirəm nəticəsinə baxmağa. Yığılmış amortizasiya xərcim 10.500 artdı. Baxın uşaqlar bura. Görürsünüz? Mənfi ilə verib bizim üçün. 112-ni debit qalığını mənfi ilə verib. Mörtəziyə alıb. Niyə? Çünki 112-nin debiti yox idi. Yəni hər hansı bir 112-nin debitində bir rəqəm yox idi ki, biz onu kreditə yazmışıq. Ona görə minus olduğu. Bəli. Ona görə 112 nömrəli hesaba əks aktiv hesab deyilir. Yəni biz birbaşa 731 debiti versəydik, 111-in krediti versəydik, hər şey əla idi. Və yaxud da birbaşa 112-nin debitinə 111-in kreditindən xərci versəydik, şeyi versəydik, yığılmış amortizasiyanı, yenə hər şey düz idi. Amma biz aktivimizin dəyərinin birdən-bir hər dəfə azalmasını istəmirik. Çünki balansımızda aktivlərin həmişə çox görünməyini istəyirik. Eyni formatda. Çünki bəzi analizlər eləyəndə aktivin cəminə nisbətdə baxılıraq. Orada bizə kənardan gələn investorlar rəqəmləri daha böyük görmək istəyir. Gəldik nəticəsinə baxdıq. İndi mənə lazım olan son hissə xərcin bölüşdürülməsi olacaq. Baxın, 10.500 manat yığılmış amortizasiyamız var idi. Artıq onu biz aktivin dəyərindən azaltmışıq. Əsas vəsaitin dəyərindən azaltmışıq. Gəlirik. Əsas vəsaitimiz 140 min deyildi ilin əvvəlində. Onun 10.500-ü azaldı, qaldı 129 min. Əsas vəsaitimin dəyəri. Eyni zamanda 112-nin qalığı da oldu 0. 112-nin kreditində var, debitində var idi mi? 10.500. İndiki müxabirləşmə ilə də kreditləşdirdik. Yəni 112 keçdi kreditə, təzədən daha doğrusu debitə, 111 də keçdi kreditə. Baxın əməliyyatımızın. Ona görə sıfırlandı. Tək qalan şey nədir? Xərcin bölüşdürülməsi. Baxın, bundan qabaq nə idi? 129 idi da. İndi baxın, 135 min oldu. Əsas vəsaitin dəyəri. Səbəb 5800 manatlıq xərcimi kapitallaşdırdım. Eyni zamanda mənim 27 minlik olan xərcim, belə də indi bir də baxaq. Azaldı. Xərcim nə qədərdir? 27500 idi də. Azaldaq. 5800 manat oldu 21700 manat. Xərcim də azaldı eyni zamanda. İndi uşaqlar bir dənə son dokunuşu da bura eləyim, yadımdan çıxmasın. 140 min. Bu da oldu mənim verdiyim bütün müxabirləşmələrim. Yəni müxabirləşmələri 2 götürdüyümüz zaman yenə dediyim kimi rəngləri hardan seçək? Buradan seçməyə başlayaq. Hər birini ki fərqli-fərqli görəsiniz. Sonra fikriniz qarışmasın. Nə bilim. Neçə dənəsi qaldı? 2 dənəsi qaldı, səhv etmirəmsə. Getdim orada gəl tündü seçdim. Olsun mənim güzelliğim. Tamam. Yəni toplamda amortisasiya ilə bağlı verə biləcəyiniz müxabirləşmələr aktivlə bağlı bunlardır. Bəli, indi irəliki dönəmlərdə bunların vergiləri ilə bağlı olanları da əlavə eləyəcəyik. Bu da dövriyyə balans cədvəlində kompüteri çək zəhmət olmasa bu üzrə. Kompüteri götür, dəftər qoy qırağa. Ha. Bunlar olacaq.